Biz bugün bir neçə məmur dəvət eləmişik. Söz verilir Bakı şəhəri icra hakimiyyətinin başçısı cənab Hacıbala Abutalıbova. Çok hörmətli Oktay müəllim. Oktay müəllim, bu ne tribunadır belə? Ne olub ki? Hoşunuza gəlmir? Xeyr, hoşuma gəlmir. Tez orada mənim tribunamı gətirin, qaça qaça. Hacıbala müəllim, bu hasarları özünüzle Milli Məclisə niyə gətirmisiniz? Birincisi, bu hasarlar həmişə mənimlədir. Necə ki, Fərhadı Şirinsiz, Leylini Məcnunsuz təsəvvür etmək mümkün deyil. Necə ki, Medvedevi Putinsiz təsəvvür etmək mümkün deyil. Tomu Cerisiz, Mulu Paqadisiz təsəvvür etmək mümkün deyil. Eləcə də məni, Hacıbala Abutalıbovu bu hasarlarsız təsəvvür etmək qeyri-mümkündür. Bu hasarlar mənim ömrümün bir mənasıdır. Ay Allah! Bağışlayın Oktay müəllim. Bu bir. İkincisi də, axır ki qərara gəldim ki, Milli Məclisi sökün. Bir dakika diyorum, bir dakika. Bəs biz necə olacaq? Eyləşin, sen başa salacaksın. Eyləşin. Milli Məclisi sökürəm və hər ənizə adam başı 1500 manat pul verirəm. Oktay müəllimə isə 9000 manat. Hacıbala müəllim, niyə görə bizim hamımıza adam başı cəmi 1500 manat? Ha. Oktay müəllim isə 9000 manat, hə? Niyə? Ay qardaş, sən bir özünə bax, Oktay müəllimə bax. Onun kvadraturası səninkindən qat-qat böyükdür. Eyləş. Kişi adamsız Hacıbala müəllim. Azərbaycanda bir dənə kişi varsa o da möhtərəm prezidentimizdir. İtalya'da bir tane kişi varsa o da Silvio Berlusconi'dir. Almanya'da bir tane kişi varsa o da Angela Merkel'dir. Ermenistan'da bir tane kişi varsa ben öz adımı değişerim. Hacıbala müəllim, başka ne var ne yok? Suala bak he. Cevap verim de. Bildiğiniz kimi gelen il Azerbaycan'da tarihte ilk defa olarak Avrupa Olimpiya Oyunları geçirilecek. Ve ben karara geldim ki Azerbaycan'ı taekwondo üzere yarışmalarda şahsen özüm temsil edeyim. Orada mən bütün rəqibləri sökəcəm. Hacıbala müəllim, siz peşəkar idmançı da bacara bilərsiniz. Ay qardaş, bu boyda Sovetski məhləsini sökürəm. Deyirsən bir dənə idmançını sökə bilməyəcəm. İdman demişkən Hacıbala müəllim, bir əlavəm var. Bildiyiniz kimi, bu yaxınlarda İspanyanın məşhur Atletico Madrid futbol klubu formasında belə bir yazı yazıb. Azərbaycan Land of Fire. Buna necə baxırsınız? Buyurun. Təklif edirəm bir dənə də xarici klub alaq və maykalarında belə yazaq. Baku Land of Hacıbala. Niyə Bakı? Niyə Bakı? Bəs Naxçıvan? Naxçıvan? Bəli. Olsun Naxçıvan. Onda maykada nə yazacaq? Naxçıvan Land of What? Naxçıvan Land of Ministers. Thank you.
Kollegalar, sakit olun. Hacı Bala müəllim, əsas məsələ ilə bağlı nə deyə bilərsiniz? Hansı məsələ? Oktay müəllim xidməti maşınları məmurlardan alır. Ay, sizi şad xəbər olasınız. Neçəyə alırsınız? Maşının üstündə mənim bomba nömrəm var, 008. Öz qiymətinə verirəm. Hacı Bala müəllim, gəlin buyurun, zəhmət olmasa. Pulla almır,